Göyçarayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı xarici ölkə vətəndaşından onlayn yolla narkotik vasitə alan yaxın qohumlar saxlanılıb. Keçirilən ilk əməliyyat axtarış tədbiri nəticəsində şəhər sakini, əvvəllərdə narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olduğu üçün tutulan Fərhad Adilov saxlanılıb. Şəxsi axtarış zamanı ondan heroin aşkarlanıb. Fərhad Adilov ifadəsində həmin narkotik vasitəni sosial şəbəkədə tanış olduğu xarici ölkələrin birinin vətəndaşından 300 manat aldığını və bibisi oğlu Ərlan Həsanovla Bakı şəhərinə gedərək əvvəlcədən ona deyilən yerdən götürüb Göyçaya qayıtdıqlarını bildirib. İranlı ilə danışdım Instagramda. Pul vurdum. Neyse, getdim götürdüm günəşlər arasından çolduğum dibindən götürdüm. Gəldim. Gedim evə işte səhər saat 7-də 8-də polis əməkdaşları saxladı. Evə daxil olub saxladılar. Tədbirlərin davamı olaraq bir neçə gün əvvəl rayon ərazisindəki oğurluqlara görə saxlanılan Tərlan Həsanovun da yaşadığı ünvana baxış keçirilib və oradan psixotrop maddə metafetamin, narkotik vasitə heroin və metadon həbləri aşkarlanaraq maddi sübut kimi götürülüb. Daim oluyor Acıva Fərhadla birlikdə Instagramdan götürdüyü İranlının nömrəsi ilə yazıb, tanış olub, ona pul verib, gedib günəşlidən narkotik götürüb gəlmiş. Faktla bağlı Göyçarayon polis şöbəsində araşdırmalar davam etdirilir. Şəmistan Fikrətli, Aqil Əsədov, Xəyyam Şükürov, Dünya TV.